əsaslarla mühafizəçisi Niyamettin Əhmədovla bağlı məhkəmə istintaqı yekunlaşdı. Bugünkü prosesdə əvvəlcə vəkil vəsadət verdi və ondan sonra dövlət ittihamçısı çıxış etdi. Dövlət ittihamçısı Buyurun, nə baş verdi bugün məhkəmədə? Niyamettin Əhmədovun Sənətlərə baxılmasına bitirdi. Sənətlərə baxılması bitdi. Vəkil növbəti bir vəsadət verdi. DTK-dan gələn məktubların, Baş Prokurorluqdan gələn məktubların araşdırılması haqqında, baxılması haqqında. Həmçinin kiçik bir vəsadət yenə rədd olundu. İttiham tərəfinin çıxışı oldu. İttiham tərəfi cəzaların toplanması yolu ilə 15 il cəza müddəti istədi. Deməli, maddələr üzrə 14 il, 4 il, 6 il. Və qismən toplanma yolu ilə 15 günlə həbs cəzası istədi. Müdafiə tərəfi vaxt istədi çıxış üçün. Yəni ayın 29-u saat 11-də kimi. Məhkəmə ayın 29-u saat 11-də müdafiə tərəfindən çıxışı və çox güman ki, hökmdən bitəcək, davam edəcək. Kimdə bir nəfər saxlanılıb eşitdiyinizə görə? Aha, məhkəmədə iştirak edənlərdən bir nəfər öz etirazını bildirdi prokurora. Ona görə də hakim zaldan çıxartdı və indi də hələ içəridədir. Haqqında protokol tərtib olunub, buraxılacaq. O içəridə etirazını bildirirsə, biz də çöldə etirazımızı bildiririk. Yəni bu haqsızlığa son verilməlidir. Bu boyda qanunsuzluq olmaz. Bu boyda qanunu zakazatda ilə çevirmək olmaz. Zakazla işləyir qanunlar. Hardan oldu terrorçu? Bu boyda Azərbaycan xalqının sərvətini talayanlara heç vaxt talancı adı vermirlər. Oğru quldur adı vermirlər. İndi gəlib buna terrorist adı qoyurlar, terrorçu adı qoyurlar. Nə ilə eləyirdi onu? Necə Allahından evi də yoxdur. Kvartirada yaşayan adamdır. Nə ilə eləyirdi o terroru? Nə ilə eləyirdi o çevrilişi? Adam öldürən 15 il vermirlər. Azərbaycan xalqının körpələrinin haqqını yiyənlərə heç qaşın üstündə, gözün üstündə qaşın yox, var deyən yoxdur. Gəlib belələrinə belə eləyir. Niyə? Haqqı deyir ona görə. Haqqı istəyir ona görə. Haqq tələb edir ona görə. Azadlıq! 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 Azadlıq tələb edir. Azadlıq! Yetər! Azad edir! Azadlıq! Azad edir! Sağ ol.